Rabitə Bankın Xankəndi filialının açılışı olub. Açılışda Xankəndi şəhərində, Ağdərə və Xocalı rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Elçin Yusubov, Rabitə Bankın Müşahidə Şurasının sədri Zakir Nuriyev, dövlət qurumlarının nümayəndələri, yerli sahibkarlar və bank rəsmiləri iştirak ediblər. Bu filial həm müştərilər, həm də fərdi sahibkarlar üçün tam universal bank xidmətlərini bir ünvanda birləşdirən xidmət mərkəzi kimi fəaliyyət göstərəcək. Biz bu filialda təkcə Xankəndi yox, bütün Qarabağ regionuna xidmət edəcəyik. Rəqəmsal həllərimiz vasitəsilə, istər internet bankçılığımız, istər mobil həllimiz vasitəsilə bütün Qarabağ regionunda həm fiziki şəxslərə, həm mikro sahibkarlarla məşğul olan müştərilərə, həm də kiçik və orta biznes sahibkarlarına xidmət göstərəcəyik. Burada kredit məhsulları, kassa hesablaşma əməliyyatları, əmanətlər, ödəniş kartları, pul köçürmələri, nağd valyuta əməliyyatları və rəqəmsal həllər daxil olmaqla bütün əsas bank xidmətləri müasir standartlara uyğun şəkildə təqdim olunacaq.